Dostlar, bu şehri yadıram, bir Sabrabatlı kardeşimiz Rasiya'dan. Neçə illərdir orada yaşayır, orada çalışır. Allah ondan razı olsun. O ki məni sevindirdi. Mən də onu sevindirim gərək. Ona bir gözəl şeir yazam. Durum, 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 uçuldu çiçəkdi. Gözəldi Sabrabat. Heç zaman dəyişməz təbiəti, heç zaman dəyişməz əhvalı ruhu. Gözəl qonaqpərvər, gözəl insanları, zəhmətkeş insanları, təbiət ziyalıları, hörmətli insanları var Sabirabadın. Ruh gözlərdə, can canlarda, ürəklərdə dərman olan kimi canlara dərman da var Sabirabadda. Uşaqlıq arzum odur, yolum bir dəfə düşdün ora. Çox qarpız yemişəm buralarda dostlar, amma kübrədən, mübrədən o qədər veriblər. Xalisin, orijinalin yemək istəyirəm dostlar. Sabirabada getmək istəyirəm. Deyir ora saatlıdan sonra gəlir, Əli Bayramlının böğründədir. İki marşrut işləyir, bir taksi. İçsinə minməsən, avtobusla get. Avtobusla gedəmməsən, helə də uzaq deyil, 20 kilometrdir, piyada get. Candır, dərmandır, ürəkdir Sabirabad. Bir yaxınlarda qonaq gedəcəm ora dostlar. Çoxdan ki uşaqlıq arzumdur, Kürdəmirə gedərdim, Hacıqabula gedərdim, Tərtərə, öz elim obam Ağdama gedərdim. Amma bir arzum da vardı, Sabirabada getmək istəyirəm. O ellər Şirvanın ürəyidir, canıdır, ciyəridir. Orada yaxşı dostlar, yaxşı qardaşlar var. Hər zəhmətkeş insan tanınır öz adıyla, öz sanıyla. Bir sözlə, ürəklərin dərdi, dərmanı, davası, gözlərin nuru, ürəyimin istədiyi, qəlbimin həvəsi Sabirabaddadır dostlar. Nə olardı, bir gün gələrdi, yaz gələrdi, hər yerdə çəmənlik, otluq olardı. Qoyunlar, quzlar, quzular otlaşardı, mələşərdi. Ardan bir avtobus gəlib dayanıb, oradan məni bir nəfər səsləyərdi. Ay Rafael, bəlkə sən də getmək istəyirsən, gəl bizlə bir qardaş, Sabirabada gedək. Qarpız orada, soğan orada, bostan orada, həyat orada, ürək orada, dostlar orada, qardaşlar orada. Kaş bir dəfə arzum buydu, Sabirabada gedəydim. Orada bir xeyir işlərdə, toylarda tamata bir şeir dərdik, bir müğənni bir Qarabağdan bir şəstə dərdi. Nə olardı ki, ay qardaş, tamata dərdi, bir Rafael Bərdəli, xoş gəlib Sabirabada. Güldü, çiçəkdi, ürəkdi, canlara dərmandı. Ürəklərin, qəlblərin, bülbüllərin oylağıdır. Qarpızın vətənidir Sabirabad. Sevirəm Sabirabadı. İmkan olsa bir dəfə qocalsam da, saçım ağarsa da, ayaqlarım yeriməsə də, taqətim olmasa da, bircə dəfə Allahın izi ilə, kömək ilə gedəcəm Sabirabada. Canlara dərddir, dərmandır. Ürəklərin, qəlblərin dərmanıdır. Gözəl Sabirabadım, Rafael Bərdəli.